Belə dostlar qoşulur, biz vaxt itirmədən davam edelim. Mən o sualı cavablandırım. Uzaq başı belə deyək, canlını biz yenidən yerləşdirəcək. O hissələrini qaçıranlar yenidən izləyə bilərlər. Salam salam gərək. Davam edirəm. Deməli dostlar çox maraqlı sual idi. Yəni bir kitab və kitabın film şəklində. Onu deyim ki dostlar, mən heç hər zaman kitabı oxumağı daha şey eləmişəm. Üstün tutmuşam. Nə mənada? Kitabı oxuyursan, oxuyanda öz xəyal gücünə görə oradakı qəhrəmanı hadisələri təsəvvür edirsən. Bu bir. Amma filmə baxanda rejissorun xəyal gücünə baxırsan. Rejissorun xəyal gücü nəsə ona baxırsan. Kitabsa sənin xəyal gücündür. Sənin əlindədir. Orada kimi necə canlandırmaq istəyirsən. Hətta sənin xəyal gücündəki aktyor daha gözəl olur. Nəinki rejissorun seçdiyi aktyor. Sonra, ən əsas məqamlardan biri. Filmdə hadisələrin gedişatını və həmin o qəhrəmanların nə elədiyini görürsən. Kitabda isə hər bir hadisədə, hər bir qəhrəmanda düşüncə, yəni yazarın düşüncəsi və o qəhrəmanın nə düşündüyünü və o nəyə görə onu elədiyini almışsan, yəni və bu heç bir film onu əvəz eləyə bilməz yəni. Çünki kitabda insanların fikirlərini oxursan, o qəhrəmanların fikirlərini oxursan, ona görə kitabı hər zaman üstün tutmuşam. Qaldı ki faydalanmağa, təbii ki bu gün YouTube-da elə kanallar var ki, hər bir videodakı kanal yəni bir kitab qədər faydalıdır yəni. Ondan da paralel aparmalısınız. Amma yenə də mənim üçün kitab hər zaman üstündür. Çünki mənə görə tutaq ki, bu insan bir ömür yaşayıb. Yəni 60-70 il ömrü yaşayıb və bu həyatda bir şeylər öyrənib və həyatda bütün bu 70 ilində öyrəndiklərini bir dənə kitabda sənə təqdim edir. Sən də 10 manat versən, o adamın bütün həyatını mənimsəmiş olursan. Yəni məsələ bu qədər, yəni nəsə bir faydalıdır yəni. Və dostlara da hər zaman deyirəm, aylıq nə qədər də limitli gəliriniz olsa belə bu cavansız da düzdür mü? Aylıq hər zaman kitaba pul xərcləyin. Mənim bir ayda kitaba xərclədiyim pul 80 manatdan az olmur. Bunu rahatlıqla deyirəm. Şahidlərim də var yəni. Bunu özüm eləməsəm sizə demərəm təbii ki. Hətta artıq evdə kitabı belə deyək yer tapa bilmirəm kitab qoymağa. Niyə? Çünki hər kitab mənə 10 manat verdiyim kitab mənə 10 minlər qazandırır. Kitab dediyim şey budur. Ona görə. Çox sağ ol, müəllim. Yəqin ki, bundan sonra kitab oxuyanların sayı artacaq. İnşallah. Tək onu istəyərdik Azərbaycanda. Bir nəfər yazıb ama cümlə tam deyil. Salam Fəriz müəllim, Haliburton vesaire. Yəqin ki, elektrik mühəndisliyi işləmək Var. vakansiya Bəli, var. bəli, bəli, bəli. Dostlar, yəni konkret elektrik şöbəsi yoxdur. Sadəcə tutaq ki, misal göstərim. Sən elektrik mühəndisisən. Tutaq ki. Məsələn, elektronika üzrə oxuyursan. Misal göstərirəm. Gəlsən intervyuya, baxırlar ki, səndə bu biliklər var. Səni həmin dəqiqə wireline şöbəsinə yönləndirirlər. Wireline segmentin şöbəsində işləmək üçün sənin birbaşa o bilik, o background-a sahib olmağın lazımdır. Qalanı da şirkətdə öyrənirsin. Aydındır? Bu məsələyə belə yanaşmalısın. Sənin biliyin hansı şöbədə keçərlidirsə, mütləq səni ora. Və bu şirkətlər bir-birinə rəqabətdədirlər, dostlar. Sən potensiallı bir insan olmağa çalış. Şəxsi inkişaf potensiallı var belə yarayacaq bir kadr ol ki görsünlər ki bu insanın gözünden potensial axır. Biz buna nə öyrətsək bu tez bir zamanda öyrənəcək və mənimsəyəcək bizim istədiyimiz adam olacaq. Bak, belə bir şeyi onlarda hiss elətdirsən onlar səni buraxmayacaqlar. Nəyə görə? Haliburton bilir ki mən götürməsəm Baker götürəcək. Baker bilir ki mən bunu götürməsəm bu gedir sabah BP götürəcək onu. Və sabah mən o insanı Baker'dan almaq üçün bu mənə daha baha başa gələcək. Nəinki indi götürmək yəni düzdür mü? Ona görə eğer doğrudan da səndə potensial varsa onlar səni buraxmayacaqlar. Mütləq mənimsəyəcəklər səni. Aha, çox sağ olun müəllim. Bir de bir şey qeyd edeyim. Siz canlı yayım açmışsınız Aha. diye ben save eləyə bilmədim. Yani bu canlı yayıma eğer Mənim evim. baxmayanlar varsa bu sayfadan, Xəyalımdakı Gələcək sayfasından Bəli, baxabilirler. bəli. Kanalda Salam gecə artık magister. IGTV var. Oraya yerleştirdim. Aha, bəli. Salam magister təhsilində ixtisası dəyişməyi məsləhət görürsünüz mü? Məsləhət görürəm. Yəni, mənim üçün belə mənasızdır. Eyni ixtisası təhsildə magistraturada oxumağa. Tutaq ki, siz bu 4 ili, məsələn, operations öyrənmişsiniz də, əməliyyat sistemini öyrənmişsiniz ki, bu necə olur? Gedin magistraturada həmin ixtisasın administrasiyasını okuyun. Veya menecmentini okuyun. Yani həmin ixtisasın biraz idare etmesine de meyil eləsəz, o elinizde iki kozur olacak. Yani bu işin operations'ını da bilirəm, bakalavr təhsili ve bu işin menecmentliğini, administrasiyasını da bilirəm. Bu da mənim master təhsilim. Bunu bacarsanız mühteşem. Azər bəy yazıb ki, sizi Bakı Ali Neft Məktəbində görmək istəyirik.
Siz onu müəllimlərinizə deyin, çağırsınlar. Məmnuniyyətlə gələrik. Və ya istənilən, belə deyək, indiyəni kimi Ali Neft məktəbinə 2 dəfə gəlmişəm. İllər əvvəl, ondan sonra dəvət olunmamışam. Və hətta belə deyək, deyirsən, hansısa orada müəllimdir, nəsə mənə belə qıcıq olan bir adamlar var müəllimlər heyətində. Onlar hər il tələbələr mənə dəvət edirlər. Amma kimsə ora bir çomaq şey edir. Və bilmirəm, nə isə eləyirlər ki, o təlim bir şey olsun da, seminar, atminat olsun. Bilmirəm səbəb nədir. Mənlə xoş, beş, hər şey yaxşı, heç kim də səbəb demir mənə. Normalda, belə deyək, gənclər, tələbə gənclər təşkilatı, mənim, belə deyək, dəvəti açıram. Nə vaxt desəz, məmnuniyyətlə gəlib keçərəm. Mən də ki, ona görə heç kimdən soruşmuram da, sadəcə üzüldüdür ki, kimsənin orada prinsip aparmağı, sırf bu qədər tələbənin Xəyanda gecə seminarından məhrum olmasını gətirib çıxardı. Yəqin qorxular başqa şirkətlərə yönəldərsiz tələbələr. Bilmirəm. Yəni 20% o gənc Ali Neft məktəbində, onlar hər zaman mənim ətrafımda, hər də mən seminar, təlim, hamısı gəlir orada otururlar. Amma məsələ o 80%-i qurtarmaqdadır. Mənim dərdim ordadır, yəni o 80%-dədir. Mənim Yahya bəy gözəl sual verib, xəyalımdakı gələcək kitabını hardan almaq olar? Kitabı dostlar, Xəyanda Gecə Facebook səhifəsinə daxil oluruq. Xəyanda Gecə Facebook səhifəsinin pin olunmuş statusu var. O statusda bütün satış mərkəzlərimiz qeyd olunub, oradan əldə edə bilərsiniz. Təbii ki, pandemiya dövrünə görə bəzi kitab mağazaları yəqin ki, bağlıdır. Eyni zamanda da Xəyanda Gecə səhifəsinin inboxuna yazsanız ki, mən kitabxanalardan tapa bilmirəm. Çünki çoxlarında satılır və xəbər də eləmirlər bizə. Biz ona görə yeni kitab təmin eləmirik. Gələni deyirlər ki, biz o kitab qutarıb. Belə bir hadisə ilə üzləşsiniz dostlar. Bizə deyin, biz sizi bir metro qabağına, yəni asistantın Aydan xanım sizi metro qabağında sizə təmin edir. Gətirib çatdırar sizə. Çox Elə, sağ olun. Həmidova xanım yazıb ki, mən sizin xəyalımdakı gələcək təlimində olmuşam və o təlimdən sonra tamamilə dəyişdim sizin sayənizdə. Bəlkə də deyərdim, birinci kursdan təcrübəçi qəbul etməzdilər. Yəqin ki, sonra yazardı ki, amma məni qəbul etdilər, belə bir şey yazardı. Proseslərin avtomatlaşdırılması ixtisası üzrə özümü inkişaf necə elətdirə bilərəm? Əslində bu dediyin kimi dostlar, mən öz ixtisasım olmayan bir sahə üzrə nəsə deməyə bir şey bilmirəm. Çünki öz peşə sahəm deyil. Normalda yəni dediyim kimi əmin olun ki, o sahə üzrə hər şeyi bilirsiniz və material, yəni informasiya əldə etməyə çalışın ki, hansı kitabları, kimdən, hardan, sinifdəki ən oxuyan uşağın əldə etdiyi bütün kitablar məndə də varmı, onun oxuduqları hər bir şey məndə oxuyurammı, məsələ bu aspektdən yanaşmalısınız hər zaman və ixtisasınızı öyrənin dostlar. Yəni, bu həyatda ya öz ixtisasınız üzrə gedirsiniz, ya da ayrı gedəcəksiniz, yenə də itirəcəyiniz bir şey yoxdur. Yəni, hər zaman sizə bu faydalı olacaq, bunu deyə bilərəm. Deyirsiniz, magistr ilə bakalavr təhsili demək olar ki, eynidir, amma 4 ilə verilən təhsili 2 ilə sığışdırmaq necə olar magistrdə? Belə bir yazıb, amma yəni magistr tamam bir üst səviyyə təhsildə. Bəli, mən təhsili tənqid eləmirəm. Mən sadəcə öz qrupumda gördüklərimi deyirəm. Bizim ən çox davamiyyətsiz dərs bıraxan uşaqlarımız bu da ki, BP-də zadda işləyən uşaqlardır. Niyə? Onlar daim şəxsi inkişafdaydılar. Təlim, simpozium, tədbir, hər də nə isə oldusa gedirdi orada iştirak edirlər. Mən bugün bir gəncə deyirəm ki, əgər sənin bugün dərsin varsa, mənim Xəyanda gələcək seminara gündə 6 qayb alan gənclər var. 6 qayb alıb gələn gənclər var ki, dərsdən 6 qayb alır, gəlir seminarda iştirak edir. Və bunun da bu sözümün arxasında dururam ki, çünki Xəyanda gələcək seminarda elə məlumatlar əldə edir ki, o onun açar şey olur, yəni açar nöqtə olur intervyulardan keçməyinə. Belə. Yenə də təhsili tənqid eləmirəm. Sadəcə imkan verməyin ki, təhsilçi öz təhsilinizi almanıza mane olsun. Yəni. Normalda var, inkişaf var və bir çox universitetlərdə nə görürəm? Doğrudan da universitetlər xarici şirkətlərlə əməkdaşlıq eləyirlər. Anlamağa çalışırlar ki, xarici şirkətin bir gəncdən tələbi nədir? Amma çox universitet, digərləri təhsil sistemində heç vicdanı deyir ki, bu xarici şirkət və ümumilikdə yəni şirkət bu tələbədə işçi olmaq üçün bunu götürmək üçün bundan nə biliklər tələb edir? Mən bu tələbəyə bu biliyi verirəm, verirəm, bizləni deyim, yəni bunu deyirlərəm. Önəmli olur ki, dərsi və sessiyanı versin, imkanları verirsə, söv, qalanı özü bilər. Və bu cürə yanaşan sistemə var. Yox, hər zaman xarici şirkətlərlə kontaktda olan, tələbələrlə onun arasında bir bağ yaradan da təhsil sistemi bizdə var. Nə yaxşı ki, uşaqlar ki, həmin yerdə oxuyur. Bunu deyirlərəm. Qafqaz bəy yazıb ki, Nefqaz mühəndisliyi üzrə universitetdə keçilən dərslərdən başqa hansı ixtisasa aid kitabları oxumaq lazımdır? Adlarını deyə bilərsiniz.
neft-qaz üzrə bu dəqiqə ən populyarı tutaq ki, neft-qaz üzrə hansı ixtisas istəyirsiniz? Tutaq ki, istismarçısınız, drillingdəsiniz, qaz, yəni qazmadasınız, tamamlamadasınız. Bu neft sektoru həkimlik kimi, yəni böyük, böyük bir sektordur da. Yəni sən pediatrsan, sən nəsən, bunu bilmək lazımdır, düzdürmü? Ona görə də neft sektorunda da bir istiqamət tutmalısınız. Tutaq ki, hansı istiqamət? Və sizin bu dəqiqə çətinliyi nədir sizə? Siz hələ hansı istiqamətə gedəcəyinizi bilmək üçün siz hər şeydən biraz oxumalısınız. Təəssüflə deyirəm. Çünki işə başlayandan sonra biləcəksiniz ki, mən qazmasıyam və salam. Ondan sonra qazma ilə bağlı hər şey oxuyacaqsınız. Mən completion-am bu günə kimi ancaq completion-a bağlı oxumuşam. Nə rahat yəni, ancaq bir istiqamətdə. Təəssüflə siz bu dəqiqə çalışın ki, hər bir şey oxuyun. Hər sizdə Heriot Watt'ın kitablarını məsləhət görürəm. Tutaq ki, götürün drilling-i, oxuyun üzdən qutarın onu. Götürün completion-ı, oxuyun üzdən keçin. O birisini, o birisini, o birisini. Nə məsləhət görürəm dostlara? İxtisas oxuyanda hər şeyi anlamağa çalışmayın. Yəni, dibə girib ilişib qalmayın. Birinci anladığınız qədər üzdən önəmli olan hər bir şeyi oxumaq, sonra qayıt zamanınız çatırsa, qayıdın dərinliklərə enin. Hələ ki, ötəri bir oxuyun, iş həyatında o sizə çatacaq yəni. Bizdə nə olur? İxtisası öyrənəndə bir mövzunu içində itib batırıq, anlamırıq, bilmirik və keçmirik o bir mövzuya. Keçin, gözləmin, zamanınız yoxdur. Bunu deyirəm. Əslində, müəllim, çoxu axtarış eləyəndə bizim dildə axtarış eləyir. Bizim dildə də ancaq şəkillər çıxır, çox təəssüf ki. Ona görə də yəni... Bunu dinləsdə ixtisasınızı ingilisində öyrənin. Bu dəqiqə SOCAR belə, yəni profesional xarici şirkətlər əməkdaşlıq eləyir. SOCAR-a belə düzələndə, elə SOCAR-ın elə filiallar, şöbələr var ki, orada xaricilərlə işləyəcəksiniz, materiallar hər şeydə ingilisində olacaq. İxtisasınızı ingilisində öyrənin, dostlar. Bayaqçı xanım yazıb ki, deyəcək kimdir, bacardım və birinci kursam şirkətdə təcrübəçiyəm. Pərviz müəllim demişdi ki, bacarıram və bacardım. Çox sağ olun. Qəşəng. Kim idi o xanım? Adı nə idi? Həmidova yazılıb, amma adını bilmədim. Təşəkkür edirəm, Hanqa. Yəni, bu mənim mənəvi qələbəm. Həqiqətən ki, o nəticəni görmək istəyir. Başqa... Səbinə xanım yazıb ki, ekologiya və ya kimya mühəndisliyi, sualı tam bilmədim nəyi soruşur amma. Yəni, ancaq belə yazdır, yəni ekologiya və ya dəqiqləşdirsə sualı. Ekologiya mı, kimya mühəndisliyi mi? Hər ikisi önəmli olan sən kimsən. Sən hansında özünü tapacaqsan, hansında daha rahat öyrənəcəksən, daha bacarıqlı olacaqsan, bu. Yəni, istənilən sahə Azərbaycan perspektivlər çoxdur, amma həmişə özünü sual verməlisən. Niyə məni seçməlidirlər? Niyə? Ekologiya. Niyə mən? Mən ekologiya bağlı nə edirəm ki, məni seçsinlər? O üzrə aspektdən yanaşın dostlar və o üzrə də seçsinlər. Çünki, baxın, mən şirkətlərin içindəyəm də, o tərəfi görürəm də. Biz həmişə şirkətlər qınayırıq ki, bizi işə götürmürlər, tutaq ki. Şirkət də bir dənə haqlı sual verir. Niyə səni götürür? Nədir 4 il ancaq imtahanları yola verib diploma alıb üstümə gəlmirsən, niyə mi səni götürməliyəm? Sorayım. Elə şey yoxdur. Yaxşı mı? Məsələ bu yönlə yanaşır. Bəli. Gələr bəy yazıb ki, Pərviz müəllimi 3-cü kursdan tanıyıram. Kəş ki, 1-ci kursdan tanıyardım. Gəray ürək. Gəray tutuzduracaq. Bu sözün altına adımı yazıram. Gəray bir gün bir qəşən şirkətdə tutuzduracaq. İnşallah. Səbinə xanıma bayaqçı sualı belə dəqiqləşdirib ki, ekologiya mühəndisliyi oxuram. Magistr kimya mühəndisliyinə yoxsa ekologiyaya verir? Yəni, mən deyərdim ki, əgər elə bir icazı varsa, yəni doğrudan da verin kimya mühəndisliyinə və təhsili bitirəndə də ataq eləyin hər iki vakansiyalara. Hansı tutar, nə gözəl. Tutar ki, həm sən artıq ekologiya üzrə vakansiyalara başvura biləcəksən, həm də kimya üzrə başvura biləcəksən və yəni həyat sənə hansı verəcəksən, nə gözəl, o üzrə davam edin. Çox sağ olun, əlim. Xaricdə işləmək üçün ən çox nəyə diqqət etdirmək lazımdır? Çox gözəl. Mümkündür ki, intervyuya girəsiniz, birinci oradan başlayayım. Mümkündür ki, ola bilsin ki, bu dediyim şirkətlərdə intervyuya girirsiniz, siz işə götürürlər və müqavilə bağlayarsınız, siz belə bir şey deyirlər. Siz Azərbaycanda yox, birbaşa başqa ölkədən başlayarsınız kariyeranıza. Mənim dostum Baker Hughes-də intervyuya götürüldü və dedilər ki, sən birbaşa Ekvadorda başlayırsan. Ekvador, Latin Amerika. Və adam birbaşa gəldi. Gəldi və ki, mən köçürəm Ekvadora və salam, çıxdı, getdi Ekvador ölkəsinə. Bu belə. Sonra bu yaxınlarda belə 2-3 söhbət idi ki, bir gənc belə, birbaşa Şilan Möcəyonu işə götürdü, Səudi Ərəbistanı. Bəriz mənim yazmış ki, çox həyəcanlıyam, mən nə deyim onlara? Dedim, get, qorxma, ölməyəsən, güclü olasın, narahat olma, çətin olacaq. Amma mənim nə məsləhəti dostlarımıza?
Çalışın ki, ilk öncə Azərbaycanda xarici şirkətdə işləyin. Bişin, qurtların arasında biraz bişin. Siz hələ quzu vəziyyətdə gələcəksiniz, değil mi? Və burada bişin, öz ölkənizdə bişin, bu işin öyrənin qurtluqları nədir? Ondan sonra açılın dünyaya. İlk dəfədən gedəndə sən quzu olursan, oradakı qurtlar səni yeyirlər. Yəni, elə bir durum yaşanır, yəni çox çətindir. Məsləhət budur ki, burada işləyin. Sonra, Azərbaycanda işləyirəm. Mən nə etməliyəm ki, bax, buradakı azlıqla işlə fərqlənib, mən xarici ölkədə bir fürsət yaransın mənə. Evet. Bir, Azərbaycanda işləyəndə belə bir şey olur xarici şirkətlərdə. Bəzən o biri ölkələrdə bir proyektlik layihələr olur. Və menecer səni cəmsi bir dənə proyekti eləməyə göndərir. Və o fürsətdə sən elə bir menecerin gözünə girən bir işçi ol ki, aktiv işçi ol ki, menecerə o sifariş gələndə ki, bizim filan ölkədəki şöbəmizə Bakıdan bir mütəxəssis dəstəyin lazım. Mütəxəssis ki, gəlib o proyekti eləsin yəni. Bizdə adam yoxdur və ya bu proyekti biləcək səviyyədə adam yoxdur, amma onu Azərbaycanda bilənlər var. İstəyirəm. Sən elə bir səviyyədə olmalısan ki, həmin anda menecerin alına sən gəlsən. Neynir menecer sənə razı soruşur, sən isə gedirəm və səni göndərir ara həmin ölkəyə. Sən o bir proyekti eləyib qayıdırsan və bu zaman rəhbərliyin rəğbətini qazanmış olsun ki, sən təkcə Azərbaycanda deyil, deməli xarici ölkədə də tək başına gedib işi görüb qayıda bilirsən. Süper. Belə belə sən nə edirsən? CV-ni daha da gücləndirirsən, bəzəyirsən. Bu artıq bir var tələbə CV-si, bir işçi CV-si kimi, bir var mənim CV-mə baxırsan ki, bu neyini bu adam? Heç də 5 il Şirvanbəcədə işləyir, başqa 5 il. 5 il Bakıda, Xəzər dənizində işləyir. Bir də var ki, bu adam Azərbaycanda işləyir, Saxalində də olub, Liviyada da olub, Qazaxıstanda da olub. Bu Pərvizin CV-si idi, yəni bu mənim CV-imdir. Mən Bakıda işləyə-işləyə İl yarım Şılan düzeldim. İl yarım sonra Cemsi İl yarım. Adına tələbəsi. Bak bitirdim. Yaş 22. İl yarım sonra mən tək başıma yollamışdım Liviya səhranın ortasına, yəni Afrika'ya. Budur. Bunlar sənin CV-ni inir, bəziyir. Ondan sonra ikinci etap nədir? Hər gün sosial mediada, LinkedIn'də, Facebook'da aktiv bir olmalısan, uğurları bu bölüşməlisən. Dünya səni görməlidir ki, sən varsın. Və onun da ən gözəl, güclü silah nədir? Sosial media. Yəni sən uğurlarını çəkinmədən, utanmadan, bəziləri deyəcək ki, farmazonluq edirsən. Qoy desinlər. Sən o fikir verməməlisən. Sən uğurlarını göstərirsən və istər-istəməz sənin də axı dostluğunda artıq, tutaq ki, neft sektorunda artıq insanlar sən dostluğunda olmağa başlayacaqlar. Onun da kimisi, onun da menecerin səni görəcəklər. Bu insanlar artıq qəbul edir, bu adam uğurlu adamdır. Yəni uğurlara imza atır. Bunu eləyirsiniz və digər bir də, üçüncü də odur ki, özünüzə prinsip qoyursunuz ki, ən yaxşı pulu qazanıb, ən yaxşı işlə işləyəsəz belə, yenə də hər gün başqa bir vakansiyaya mən başvuracağam. Elə belə. Bunu hər zaman edirsiniz və bir gün sənə nə olur? O vurduğunuz vakansiyalarda rəqib şirkətlər görürlər sizi və bir gün sizi istəyirlər yəni. Mən də bunu edirdim Şılan Hər gün xarici ölkələrə bir vakansiyalara başvururdum, rekruterlərə CV-mi atırdım, bu və Baker Hughes Abu Dhabi mənə zəng elədi, durduq yerdə yəni. Biz sənin LinkedIn profilini görmüşük, CV-mizə bak, çox beğendik, istəyirik ki, bizdə işləyəsiniz. Hay hay, niyə də olmasın? Belə baş verir bu proses. Çox sağ olun. Veya sonuncu bir dənə də şey deyim ki, Bəli. şirkət içində də daxildən, belə deyək də, çox aktiv bir, dedim ki, özünüzü doğruldursunuz və tutaq ki, müəyyən bir vəzifəyə keçirəndə deyirlər ki, bu qreydə, növət qreydə, biz səni təyinat veririk artıq filan ki, orada lazımsan və səni şirkət daxili transfer edirlər başqa ölkəyə. Bu da mümkündür. Çox sağ olun, müəllim. Kimya mühəndisliyindən çox sual gəlir əslində. Yəqin ki, Okey, gələn dəfə kimya kimyagerler mühəndisliyindən. Kimya Bakın, mühəndisliğine ait yapacağım. kimyacılardan en çok şey gördü, onlarda bir narahatçılık var. Onlar düşünürler ki, petrolümde okuyanlar uğur kazanacaklar ama biz bir adım gerideyiz. Niye biz kimyada? Öyle bir şey de yoktu dostlar. Katiyen yoktur. Benim Completion şöbəsində işlediğim çoxlu kimya mühendisi var. Diğer şöbələrde harda olsa da kimya mühendisleri görmüşüm. Perspektifli sahədir. Hiç narahat olmayın. Siz kimyager olmayacaksınız. Siz bir mühendis olacaksınız. Bunun garantisini veririm size. Yeter ki düzgün düşünce tarzında olabilirsiniz. Olasınız. Hepsinin de mud engineer, fluid engineer, cementing, well services, asıl kimya mühendislerin böyle diye yeridir yani. Sizi gözlüyor o sahalar. Heh, sualı verin. Anladım. Elxan Bey yazıb ki, neft qaz mühəndisliyində hansı sahə daha yaxşıdır? Yəni bölünür qazma mühəndisliyi və s. Bakın, bəli. Dostlar, onu da deyim ki, bunun da fərqi yoxdur. Bakın, bunu elə belə demirəm bunlarda. Mən dediyim sözlə bir məsuliyyət daşıyıram.
Elə bir sahə yoxdur ki, bu perspektivlidir, bu perspektivlidir. Yox. Normalde hansı şöbələr bölünür? Onlarla şöbə var. Sadəcə sizin tanıdığınız hansıdır? Qazma, istismar. Ən çoxdan bunu tanıyırsınız, değil mi? Popüler olanıdır. Ama elə deyil. Qaz, drilling var. Complete, drilling özü neçə şöbəyə bölünür? Completion özü neçə şöbəyə bölünür? Wireline, slickline, well services, geoservices, ne bileyim, pressure pumping, cementing. O kadar şöbələr var ki, da, siz onun adlarını belə işitməmişsiniz. Belə şöbələrə bölünür. İstənilən birində rahatlıkla uğur kazana bilərsiniz. İstənilən birində fərq etmir. Heç biri fərq etmir. Mən completion'da işləyirəm, xoşbəxtəm. Mənim dostum silikline'da işləyir. O heç vaxt dəyişir de drilling istəməz. Çünki silikline'da xoşbəxtdir. Digər tanıdığım iş yoldaşım drilling'da işləyir. O da orada xoşbəxtdir. Perspektivə gəldikdə, bu 4 şirkət var. Schlumberger, Baker Hughes, Weatherford, Halliburton. Bunların bu Azərbaycanda limit nədir? Operator şirkəti bizdə azdır. Bizdə bir dənə BP-dir, Sokardır. Vəssalam yəni. Ərəb əmlikləndə mən işlədiyim Ərəb əmlikləndə 7 klientə işləyirəm. Yəni sən mən bəyənmirsən bu olsun, o mən bəyənmir bu olsun. 7 dənə operator şirkəti var. Bizim fərqli operator şirkəti var. Fərq budur. Azərbaycanda necədir? Məsəl üçün BP drillingi bu 4 şirkətdən hansını elətdirir? Buna fikir verməlisiniz. Completion-ı hansını elətdirir? Tutaq ki, cementing hansı kontraktı müqaviləsi hansıdır? Və bu periodik olaraq da tenderlər keçirirlər. Tutaq ki, bu ilə qədər Schlumberger Drilling'de idisə, tenderlerde Halliburton kazandı ve Gaffield'dan Schlumberger Drilling'i kontraktı müqavilini verdiler Halliburton'a. Bu ne demekti dostlar? Sen bir driller olmasın, drilling üzere mühendis olmak istiyorsan, sen demeli bakmazsan, drilling şu bu 4 şirket arasında hansının bu da esas müqaviləsi BP ilədir. Ama o demektir, o birler de az kalırlar. Onlar da kiçik faiz pay alırlar özlerine. Yani işleri çok olmasa da müəyyən müddətdə hərə özünə bir tikə götürür oradan. O tortdan bir tikə özünə götürür yani. Hərəsini biraz verirlər çörək. Ama esas odur ki, məsəl üçün, completion dedikdə Bakıda esas özel Schlumberger olur. Her zaman BP'nin güvendiği işlediği uzun müddet 2008. yıldan bu yana. Ama Baker'da, Weatherford'da, Halliburton'da ikisi completion teknolojilerini hemşire satırlar. Yani her zaman Rig Floor'da o biri şirketten de işçiler görmüş. Ama esas özeyi olup. Bu da mesela drilling dedik de Halliburton'da Bakı'da yani. Halliburton drilling'i esas aparır. Belə misal gösterebilirim. Ona göre siz bakmalısınız, araştırmalısınız ki perspektif hansındadır. Çok sağ olun Elim. Bir nəfər yazıb, əslində bu sualı mən də cavablaya verəm icazənizlə. Magistr 3-cü kurs 2-ci semestrdən hazırlığa başlamaq lazımdır. Yəni, belə deyim, 3-cü kursun sonu 4-cü kursa keçiddə yay semestrində. Artıq bir çox kurslar ödənişsiz dərslərə start verirlər. Ən ideal vaxt odur. Yəni, həmin ödənişsiz dərslərə qoşulub, sonradan endirim də əldə edə bilərsiniz. Kifayət qədər eləyir. Artıq indi magistrı bir mərhələdə eləyirlər. İxtisas olmur, ancaq 3 fəndən verirsiniz. Qafqaz bəy yazıb, müəllim, ixtisasa aid olmayan yerlərə də CV atsaq, ən azından müsahibədə iştirak eləmək üçün, yəni. Bəli, mütləq. Belə deyək də, bu çox gözəl mövzuya toxundu, dostlar. İnterviewdə necə keçək deyək, dediyim kimi, birinci teorik olaraq interview təhsili almalısınız. Yəni, interviewlə bağlı təlimlərə qoşulmalısınız, intervüde olmuş insanlarla daim kontakta olmalısınız, soruşturmalısınız ki, bu intervüde necə keçir. Nə badə, mən dərslərimi yaxşı oxuyuram deyib də, gedib intervüye girməyin, böyük ehtimal kəsiləcəksiniz. Böyük ehtimal. İntervüde necə özünüzü aparmağı bilmirsinizsə, kəsiləcəksiniz. Bədən dili, nit dili, göz kontaktı, xırda-xırda şeylərdə özünüzü yandıracaqsınız yəni. Bilikli olmaq intervyudan keçmək üzrə gərəkli olan 15 kateqoriyadan yalnız biridir dərslərini oxumuş olmaq. Digər 14 kateqoriyada da xəbərdar olmasın nədir onlar və onlardan keçməlisiniz. Yəni. Sual fikrim yayındı. Sual nə ətrafında? Sual elə deyirdi, yəni öz ixtisasdan başqa yerlərə CV atmaq. Ha, yəni bunu deyir. Fikrimi oraya gətirdim ki, yaxşı, necə eləyək ki burada bilək? Ona görə ki, həyatınızın ən kritik intervyusunə girməmişdən əvvəl onlarla belə qeyri-vacib intervyulara girin, çıxın, girin, çıxın, kəsilin, çıxın, gedin o bir intervyuda, kəsilin, oradan çıxın. Niyə? İntervyu ab-havanı öyrəşin və həyəcan geçsin. Yəni, yəni bir intervyuya girmək sizin üçün artıq həyəcanlı bir şey olmasın. Yəni, başa düşürsünüz, 11-ci sinifdə nə dediyimi başa düşürsünüz. O insan ki, sınaq imtahanlarına çox girir,
O artık o 3 saatlik final interviyu yoktu, institut interviyusu. O ona rahat girir. Çünkü sınavda öğreşi ve heyecanı biraz azalır. Ama o insan ki sınava girmiş, birden bir o 3 saatlik interviyu girende ne kadar da bilgili olsa panikaya kapılır. Aynı şey de burada aittir. Yani siz o kadar interviyu, sınav interviyularına girin çıkın ki hayatınızın o vacip şirketin o kritik interviyusuna rahat girebilirsiniz. Çok sağ olun müəllim. Şamil bəy yazıb ki, ingilis dilim pre-intermediate-də necə qaldıra bilərəm? Bir də magistr Azərbaycanda oxumağa dəyər mi? Sizinlə bayaq müzakirə elədiyin Əfqaz müəllim. İngiliz dilim pre-intermediate-i necə qaldıra bilərəm? Bir də ki, vaxtımız ona sərf, çünki bir yarım saat izahat verməliyim də. Xəyamdayı gələcək kitabında bu barədə ətraflı məlumat vermişik. O 4 günlük Xəyamdayı gecə seminarında bir neçə saat sırf ingilis dilini necə şey oturtmaq lazımdır ki, mən bu dili danışım da, yəni o barədə danışırıq. Plus da ki, Xəyamdayı gələcək mentor məktəbi qrupuna da qoşulanda, orada da biz hamılıqla xarici dil öyrənirik və orada da bir neçə, bir 4-5 video ilə ingilis dilini öyrənmək barəsindədir yani. Belə, bunlar deyə bilərəm. Bir şirkətdən digərinə keçişdə gələcəkdə həmin şirkətə yenidən geri dönmək nə qədər mümkündür? Yəni şans var mı? Sualı kim verir? Yəni elə bir addır ki oxuya bilmədim. Yəni öz adı ha, deyil. Bəzilərimizin həqiqətən Instagram adlarını quzu kəsirəm. Həqiqətən bilmirəm niyə elə adlar Ona da Instagramla. əslində toxunma lazımdır. Lazımdır həqiqətən. Düzgün ad qoyun. Adınız, soyadınız olsun ki sizi tanısınlar dostlar. Bu professional cəhətdən belə yanaşın. Belə dostlar çox maraqlı sualdır. Birincisi, rəqib şirkətə gedəndə bir şey bilməliyik ki, bu HR şöbəsində belə bir şey var. Blank doldurur ki, bu işçi filan filan sənəd, son final sənədlərdə. Orada bir dənə belə kvadrat və klik qoyulası bir yer var. Orada bunu soruşur. Bu insan rəqib şirkətdən görəmi bizdən çıxır, bu şirkətdən çıxır, yəni hazırki şirkətdən. Əgər ona quş qoyuldusa, sən olursan blacklisted, yəni qara dəftərə düşmüş insan və sən bir daha bu şirkətə qayıda bilmirsən. Nəyə görə? Çünki rəqib şirkətə getmişsən. Sən bir operator şirkətinə gedə bilərsən, heç kim işini demeyecek. Sən bu peşəni atıb gedib pomidor satmağa da gedə, pomidor biznesinə gedə bilərsən, heç kim buna işini demeyecek. Amma tək ki, rəqibə getməyəsən. Çünki bunlar əzəli rəqiblərdirlər bir-birinə. Amma bunu sizə kim deyir? Bu 4 şirkəti 4-ünü də bir-birinə qatıb, yəni dəyişmiş adam olaraq deyirəm ki, bunu necə edirəm? Yəni ki, yer qoymalısın ki, geri qayıtmağa. Nə badə, baxın, bu neft sektorunda xəbərlər gizli qalmır. Sən ən yaxın dostuva desən ki, mən fikirləşirəm, şunun bir işləndə, tutaq ki, Baker'ə keçməkdə. O gedib ona deyəcək, deyəcək, hamı heç kimi demək, o da ona, ha, bir dələsən ki, menedzerin bilir. Menedzerin bilir, HR bilir. Sən çıxmamışdan qabaq, hamı biləcək ki, sən Baker'ə geysən. Bu öz yerində. Amma yenə sən düz gözlərin içində baxıb, dirəşib üzrə gözlərin durmalı deməlisən ki, mən neft sektorundan bezmişəm. Mən gedirəm, tutaq ki, təlimçi olmağa, məsəlçin. O da bilir, Afrisi, baxır gözlərin ki, Afrisi yalan deyirsə, mən bilirəm ki, sən sabah günü bək. Son ana qədər HR-a dirəşməlisən ki, sübutun var mı? Yəni rəqib şirkətindən. Yoxdur, düzdür mü? Yəni heç bilmirəm, təsubut var əldə, heç bir şey. Demək, dostlar, neysiniz? Hər zaman başqa bir səbəb gətirirsiniz. Mən işdən çıxıram. Nəyə görə? Ailəvi problemlərə görə. Və neysə, kariyeramda artıq dəyişiklik olmaq istəyirəm, başqa peşəyə yönəlmək istəyirəm. Bu kimi şeylər tək orada o quş qoyulmur. Artıq qoya da bilməzdir. Çünki sən bir yer vermədin də yəni. Və nə olur? Hə, işdən çıxdın. Üstündən bir ay keçir, çünki sənə viza, miza nəyisə də hazırlanır da, o biri şirkət bir ay çəkir. Bir ay sonra LinkedIn-də dadan, Halliburton, tutaq ki. Ondan sonra artıq nəyisə eləməklə gecdir. Çünki rəsmi sənin dosyan bağlanıb yəni və bu ən düzgün yoludur və belə olan halda artıq gələcəkdə sən yenidən qayıda bilirsən. Və bu şirkətlərdə rəhbərlik tez-tez dəyişir. İnanın mənə, 2 il sonra nə o HR orada olacaq, nə o menedjer olacaq. Hamısı getmiş olacaqlar. 2 ildən bir orada sastav təmiz dəyişir. Mən bu gün işlədiyim şunun müzik şirkəti ziyarətə gedəndə qocaman işçilər xaric heç kimi tanımıram. Hamısı yeni insanlar, menecment tamamilə dəyişib, heç kim qalmayıb. Sadəcə o qocaman işçiləri görməyə gedirəm və salam yəni. Hər şey dəyişir. Tək ki sistemdə orada sən rəqib şirkətə yazılmasın və salam qalanı düzəlir yəni. Və beləcə geri qayıda bilirsin. Və ən böyük səhifimiz. Biz bir şirkətdə işləyirik. İşləyəndə bizim haqlarımız tapdanır, vəzifəyə keçmək istəyirik vermirlər, filan vaxtda menedjer səni qıcıqlandırır, o belə, bu belə. Və indi nə olur? Düşün ki, rəqib şirkətə bir 2-3 qat artıq maaş almışsan və təklif ediblər, müqavilə bağlamışsan, bugünə kimi Azərbaycanda işləyirdin, indi isə artıq filan ölkədə, Norveçdə işləyəcəm, Ərəb əmliklərində işləyəcəm, düzdürmü? Ego tavanda olur və yəni yerə görə sığmırsan,
Onda da neynirsən? Bütün içindeki o hirsin, acığın, menedjerin sifətinə çırpırsan. Ey çarınçı, siz beləsiz, beləsiz, mənə zülüm vermişsiniz bugünə falan. Elə deyən işçilər, gedənlər çox olur. Bunu qətiyyən eləməyin. İş həyatında, biznesdə emosiyalara yer verməyin. Profesional başlamışsınız işləməyə, nə qədər də haqqınız da tatlansa, gedəndə profesional əl sıxıb getməyi bacarmalısınız yəni. Bunu bacar, bu ən böyük qabiliyyətlərdən biridir dostlar. Hər zaman geri dönüş eləməyə bir qapı qoyun. Bir qapını biraz açıq qoyun. Hesaba geri qayıdın. Düzdür. Çünki indi başqa bir şey. O HR, o üzünə söylədiyin HR sabah sənin şirkəti və HR gələ bilər. O menedjer də sənin kimi sabah sənin şirkəti və gələ bilər menedjer. Və sənin menedjer. Bəli. Bizdə bir adam var idi. Simit şirkəti, bilmiyorum, eşitmişsiniz yoxsa, Azərbaycanda fəaliyyət göstərir. Simit şirkəti. Deməli, Şulunbecədən bezmişdi. Söydü, batırdı, çıxdı, getdi simit şirkətinə. Təsəvvür eləyin. Növbəti ay Şulunbecə şirkəti simit şirkətini topdum aldı. Yəni, aldı. Yəni, simit şirkəti artıq oldu Şulunbecə şirkəti. Və o adam təzdən keçdi Şulunbecənin himayəsi altına. Başa düşürsünüz, eyləməyin ona görə. Belə deyək, mən hər zaman ayrılanda belə menedjerlərim biliblər, rəqib şirkətlərinə həmişə üzlərini dönmüşəm ki, etmirəm. Və hər bir şirkətdə də ayrılanda neynəmişəm? Mənə tort alırlarsa vəda tortu, tamam çox gözəl. Almırlarsa da özüm bir vəda tortu alıb gətirmişəm və parti eləmişəm. Təsə şirkəti atıb gedirəm, rəqib şirkətlərinə, amma parti ilə qələbə ilə gedirəm. Yəni, əl sıxmayla, sağollaşmayla, menedjer mənə partlayır, menedjerə söz verirəm, mənim haqqımda nə deyə bilərdim. O da partlayıb, dedi ki, sənə uğurlar arzulayıram falan. Yəni, başı, bu sadəcə siyasətdir. Bu siyasəti yürütməyə bacarmalısınız. Çox sağ olun, müəllim. Anar bəy yazıb ki, personal mentor proqramı haqqında məlumat verə bilərsinizmi? Okey, personal mentor. Dostlar, belə deyim də, yəni bayaqki mövzuya gəlirdim. Bu dəfə bunu daha bir next level apardıq. O da ki, necə? Mən bugünə kimi belə deyim, insanlara bir şey dedim ki, bax, bunu həyatda bu xəyalında gələcək çatmaq üçün bunu eləməlisən. O da eləyirdi, eləmirdi, hər an adam nasıl olurdu, bəzən neynirdi, geri dönüş eləyirlər ki, elədim, bəzən heç geri dönüş eləmirdilər. Amma indi özümə limit var ki, bildim ki, neçə adama personal mentorluq edə bilərəm. Zamanını falan hesabladım ki, gördüm ki, 10 nəfərə mən sağlam diqqət ayıra biləcəm və bunun bir dənə fərqi odur ki, personal mentorluqda biz proqrama daxil olur insan, mənə həyatını danışır. Bəşir bəy o proqramdadır hazırda. Sir deyil, yəni deyə bilərik yəni. Əlbəttə, əlbəttə. Yəni, o insan mənə həyatını danışır, həyatın hansı nöqtəsindədir və həyatda hansı nöqtəyə getmək istəyir və neynirəm, mən özümü qoyuram həmin adamın yerinə. Baxın, bir insana faydalı olmaq üçün mütləq bu qabiliyyət lazım. Özünü həmin insanın yerinə qoya biləcəksənsə, o zaman verəcəyi məsləhətlər faydalı ola biləcək. Eləmirsənsə, sən buradan boş-boş elə belə məsləhət atmanın qarşı tərəfə heç bir faydası olmur. Deyirəm, özümü qoyuram həmin adamın yerinə, mən olam filan kəs, mən olam Bəşir və Bəşir olsaydı mən bu məqamda neyniyərdim və mənim bugünkü həyat təcrübəmi tətbiq eləm o Bəşirin həyatına və müəyyən bir saat şeylərimiz var ki, belə periodik olaraq o saatlarla saat təyin edirik və bir yerdə məşğul olur və insanı belə deyək, bir nöqtədən o bir nöqtəyə gəlməsində çalışırıq ki, faydamız olsun. Proqramın əsas konsepti budur, yəni. Və məsəl üçün, sizin yaşlı bir gəncə nə hədəf qoyuruq? Bəzən insanda ola bilər ki, qarantiyası varmı ki, mən də sənin kimi nefti işləyəcəm? Təbii ki, bunun qarantiyası yoxdur. Da. Bu, mən bir hakiməm də, futbolu oynayan sizsiniz. Mən sadəcə kənardan belə vur topu deyirəm. Amma topu vuran insan sənsən, düzdürmü? Sadəcə nəyin qarantiyası veririk? Sən o intervyuyə düz hazır şəkildə girirsən və hər bir cavabı düzgün şəkildə cavablandırıb çıxırsan. Qalanı təbii ki, nəticə şirkətdə olur. Belə, personal mentorun məğzi budur yəni. Qafqaz bəy yazıb sabahdan CV hər yerə atmağa başlayıram. Mütləq. Dostlar, bu bir xarakterdir, bu bir prinsipdir. Məni niyə ərəbənikləndə gördülər ki, belə bir insan var? Dediyim ki, məqamlı bir oydu ki, Azərbaycanda yerli bir şirkət, elə belə iki dənə adam bir araya gəlib, biz bir dənə rekrutin şirkəti açıb, bir dənə otağı kirayə götürüb, sayt açan kimi Pərvizin CV-si oradaydı yəni. Bu mənim üçün bir hobbiydi, yəni hər dəfə, dünyada hər dəfə çox rahatdır və dünyaya da açılmaq istəyirsinizsə, mən arada işləmişsəm Ukrayna, Ukraine Recruiting Companies, Google-da gəlir Ukrayna bütün rekrutin şirkətləri, bilə bilmərsən həyatda fürsətə haradan çıxacaq, başvurursa, mən arada işləm Norveç. Norvegian Recruiting Companies, başda başvurmağa, oradakı şirkətlərin siyasını çıxar, başda başvurmağa. Mən, bax, Tudubukumda
Bundan sonraki her günüme bakın, yani bakın böyle bir şeyler var. Yani bak, indiden nöbeti aylara yazmışam ki her gün bir şirketin adını yazmışam. Yani bugün bu şirkete başvuracağım. Bugün bu şirkete, dünyadaki bütün şirketleri kabağıma çıxsa düzürüm tutubukuma. Her gün bir şirkete profil atıram, o sayede oraya CV'mi gönderirəm. Həyat fürsətləri bu belə çıxır yani. Ve sual ola bilər ki, yaxşı niye getmişsən, niye 7 yıldır oturmuşsan ərəbənliklərində? Tax free. Vergiden azal. Başka bir izahata ihtiyacı yoktu bence. Ben Norveç'te de işleyə bilərəm, təklifim de var. Ama Norveç'e geçsem 44% vergi verməliyim. Ben burada dostlar. Növbəti. Nefqaz qurğuları mühəndisliyi hansı şirkətlərdə iş tapa bilər? Çünki xarici şirkətlərdə bu ixtisasa ait konkret vakansiya görməmişim. Bəli, ona görə də siz ümumilikdə başvurursunuz, konkret vakansiya olmadığı üçün. Normalda belə deyək, dünyada araşdırması üçün nefqaz qurğuları ilə məşğul olan şirkətlər hansılardır və bu şirkətlərə başvurmalısınız. Əgər bu şirkətlər Azərbaycanda fəaliyyət göstərmirsə, siz yenə də başvurun dostlar. Azərbaycanda yoxdursa, ki var, mütləq olmalıdır, ya Sokarın nəzdində ya da ən az bir şirkət olmalıdır, sadəcə araşdırın. Yaxud da ki, dünyadakı o, bu ixtisas üzrə olan şirkətlərə başvurun dahi. Və belə deyək də, həmçinin də Azərbaycanda fəaliyyət göstərən bu dediyim şirkətlərə dostlar, fərqi yoxdur, qurğularında siz yoxsa hardasız, yenə də başvurun, başqa ixtisasınızda işləyə bilərsiniz yəni. O insana heyifdir ki, öz ixtisasınızda işləməmək. Doğrudan da 4 ilini gecə gündüz peşəsini dərindən öyrənib də. Yəni, o adama heyifdir, o peşəni atıb gedib başqa. Amma komanda, yəni inşallah, nə qədər öyrənir ki, güya, nə qədər enerji sərf edirik ki, yəni dəstəmizə. Ona görə rahatlıqla başqa peşəyə də gedin. Tək ki, ayağınızı bu biznesdən, qapıdan içəri salın. Qalanı özü gələcək. Ekologiya mühəndisliyi haqqında nə deyə bilərsiniz? İş imkanları barədə? Heç bir məlumata sahib deyil. Yəni, uzaq başlı Environmental Engineering adını Environmental Engineering. Bu sözü üzərində Google-da axtarış edin və o üzrə gedin və HC üzrə də gedə bilərsiniz. Mən belə deyim, Health Safety Environment. Ekoloji mühendisi var idi, belə bir ekoloji mühendisliyində oxuyan tələbəyə belə bir tövsiyə elədi ki, məsləhət görmürəm ki, bu peşəyə gedəsən, çünki çox ağır məsuliyyətli bir peşədir, əslində belə göründüyünə baxmayaraq. Heç razı deyirəm. Dostlar, bizim kimi insanlar ki, sizin qabağınıza keçib söz dedilər. Yəni, bu dəqiqədə o qədər çoxuq ki, bizim kimi spikerlərdə. Yəni, adam bilmir ki, kimə qulaşırsan. Sadəcə o kriteriyalar var. Hansı şeyə qulaşırsınız? Bu adam dediləndə optimizm yağır, yoxsa pessimizm yağır? Və o şey fikir verirsiniz. Pessimizm yağırsa, onu qapatıb keçirsiniz növbəti insana. Həyatda ən zəhləm getdiyim peşəkarlar odur ki, özü eləyib, amma özündən sonra gələn gəncə, mən eləmişəm, amma sizdə alınmaz deyən şeyləri, insanları sevmirəm. Çətindir. Sən çətini də deyəsən. Rahatını da deyəsən, çətini də deyəsən, qalanı onluqdur. Sən belə bilmərsən, o gənc bəlkə sənin elədiyindən artırın eləyər. Mən rahatlıqla deyirəm ki, bu dövrünki gəncləri bizdən siz qat-qat ağıllısınız. Qat-qat IQ-nüz də çoxdur, həyat fürsətləriniz də çoxdur. Bizim qabağımıza çıxan belə bir Fərdi Səsənov yox idi, xəyalımdaya gələcək yox idi, mənim qabağıma çıxıb bunları danışsın mənə. İndi girirsən bir dənə xəyalımdaya gələcək seminarına, yolu əldə eləyib çıxırsan o seminardan, getdin, kim tutar səni, düzdürmü? Və ona görə də ki, mənim 10 ildə keçdiyimi Xəyamda Gezi seminarına çıxan dostlar 3-5 ilə rahatlıqla keçirlər. Mənim 10 ildə əldə edimi 3-5 ilə əldə edirlər. Niyə? Çünki mənim dediklərim bu bir 10%, 90% həyat fürsətləri ki, bu dəqiqə qat-qat rahatsız. Bunu deyə bilərəm yəni. Yaxşı. Tural bəy yazıb ki, Pəriz bəy hal-hazırda işləmirəm, amma CV göndərirəm bəzi yerə. Gelir dönüş eləsələr, nə edəcəm? CV göndərirsiniz bəzi yerlərə. Düzgün xarakteri formalaşdırmalıyıq. CV cavab verilmir, normaldır. Gedirəm intervyuya, kəsilirəm, normaldır. Bu o demək deyil ki, mən layiq deyiləm. Elə deyil. Heç bir şirkət, elə deyək də, müəyyən eləməməlidir, siz kimsiz? Düzdürmü? Mən BP-nin intervyusundan kəsilmiş adamam. Yəni, məni bəyənməyəm. Son 8-liyə qalmışdım, 3 nəfəri seçdilər, biz 5 nəfəri kəsdilər. Bugün BP görün bacarırmı, mənə elə bir pul təklif eləməyə gücü çatarmı ki, məni gətirsin BP heyətinə? Bacarmaz. Yəni, gücü də çatmaz, bizi gətirsin öz heyətinə. Fərq budur. Ona görə də nə edirik? Daim hər bir intervyu analizdir, məktəbdir, təcrübədir. Girdim, çıxdım, nə isə elədim?
Kəsildim Marquez'a. Neydi? Neye göre görürsün kəsdiler? Neyi belki, neyi inkişaf elətdirə bilərəm? Növbəti interdə ne daha yaxşı ola bilər? Bundan yanaşırıq. Hər zaman da CV'mə bir daha göz atıram. Çağırmırlar interviyə. Belki mənim CV'də neysə səhvdir. Və məsləhət budur ki, dostlar, bilirsiniz, bu dəqiqə internetdə çoxlu CV formatları var. Fəndə gecə mentor məktəbində də çoxlu görəsiz orada dostlar da paylaşırlar. Yəni, çoxlu CV formatları var. Bu CV formatlarından sizə məsləhətim odur ki, bacarırsınız, bilə bilməzsiniz ki, mənim formatım doğrudur, doğru deyil, uğurludur, uğurlu deyil. Eyni məlumatlarınızla özünüzə 3-5 formatda CV düzəldin. Ta ki, bu, bura bu CV-ni atın, bura bu CV-ni atın, bura bu CV-ni atın və zamanla nə görəcəksiniz dostlar? Aralarından bu CV daha çox belə cavab gəlir bu CV-yə. Aha, o zaman artıq müəyyənləşdirəcəksiniz ki, məndə əslinə qalsa cəlb edici olan CV buymuş. Yəni özünüz özünüzə elə bir eksperiment aparın. Oturun, öz CV-nizi 3-5 formatda yığın, sonra onu sınaqdan keçirin, görün hansı CV-m daha çox diqqət cəlb edəcək yəni. Ondan sonra o bilən atası kənara bu CV olacaqsın, aparıcı CV-niz yəni. Mən yaxşı birinci CV-mi göstərmişəm sizə. Siraz bəy yazır ki, Siraz bəy yazır ki, könüllü proqramından alınan sertifikatlar, yəni toplamağımız bizim üçün nə qədər əhəmiyyəti var? Bu ancaq lokal şirkətlərdə bəzi belə şirkətlər var da, nə sertifikatlar var, göstər görək və orada əhəmiyyətli olar. Profesional şirkətlərdə heç bir önəm kəsb eləmir. Profesional şirkətdə sən çıxırsan səhnəyə, orada 20 dəqiqə, hər intervyu ortalığı 20 dəqiqə çəkir və sən o səhnədə performansın necə çıxış elədin, neynədin, hər şey orada həll olunur yəni. Sən, bilsən nə vaxt sənin CV-ə baxacaqlar, sən səhnədə sıxıcı bir çıxış eləyəndə sıxıldıqlarından başdan aşağı salıb sənin CV-ə baxacaqlar. Amma sən səhnədə orada elə bir performans, hər suala elə bir cavab verəsən ki, onların heç yadına, vecdərinə də olmasın sənin CV-ə baxmağa, həqiqətən. Əgər doğrudan da lazım insan olduğunu səhnədə göstərsənsə, sənin CV-ə baxmalara ehtiyac duymurlar yəni. Qaldı ki, bizim burada sertifikat xəstəliyimiz, bu lokal şirkətlər bizim gənclərdə belə bir düşüncə yaradırlar ki, mənə sertifikatları göstər və bizim gənclər də, yəni, belə deyək, təlimdən daim sertifikat dərdində çəkirlər. Göz sertifikatda olur, yəni təlimdə yox. Çox onlayn təlimlərimdə belə təşkilatçı tərəfdən soruşurlar. Sertifikat nə vaxt verəsiz? Sertifikat nə vaxt verəsiz? Mənə açar sözü deyin də, mənə açar sözü deyin, sertifikatı alım. Yəni üzücü bir durumdur. Çünki doğrudan da heç bir şey, mənə görə heç bir şey ifadə eləmir. Açıq deyirəm. Əgər aranızda kimsə varsa ki, doğrudan da burada desin ki, mən filan intervyuda sırf sertifikatlarımı tökdüm qabaqlarına, ona görə məni seçdilər. Varsa belə birisi desin, mən onda sözlərimi geri götürürəm. Məlim, bayaq yazmışlar, indi də o suala uyğun sualdır. Ham Avropaya qaçır deyir təhsil üçün, amma Rusiyada oxumaq necə bəs? Rusiyada belə çox güclü təhsil sistemləri var. Mən Saxalində işləmişəm. Saxalində Ufa idi deyəsən. Ufa şəhərinin universiteti var, orada bir texnik universitet. Demək o ki, bütün Saxalində... Bütün Saxalin sastavı oradan gəliblər hamısı, demək olar ki, Saxalində işləmişəm. Oradakı bütün Rusların hamısı Ufanı bitirmişdilər, yəni belə bir şey deyə bilərəm. Bir də ki, Middle East, Orta Şərq, Ərəb Əmirliklərində də çox güclü universitetlər var. Həmçinin Ufa Ərəb Əmirliklərində təhsil ala bilirsən, həm Azərbaycana gəlirsən, təhsil burada iş tapa bilirsən. Ufa Texniki Universiteti bizim universitetlə çox yaxındır. Məsələn, bizim kafedrə müdürümüz dedi ki, kim rus dilin səlis bilirsə, mən onu bu dəqiqə göndərirəm. Oraya, yəni, olduqca yaxındır. Bütün bu 4 şirkət, Şilomboca, Baker, Vezafat, Halliburton, onlar Ufa Texniki Üniversitesinin tələbələrini işə götürürlər. Aha. Sadəcə, bir ölkəyə gedəndə bir şey nəzərə alın. Türkiyə girsiniz, Rusiya girsiniz və ya Avropaya girsiniz. Sizin rəqibiniz birinci yerlilərdir, yerli tələbələrdir. Bir Türkiyə gedib də Türkiyədə iş tapmaq asan bir şey deyil. Sən o qədər Türkdən fərqlənə bilərsən. Qeyri-mümkündür, deyil. Neçə dəfə ekranlarda Facebookda görürük. Universitetin birincisi Azərbaycanlıdır. O buydu Türkün ağzına gəlir birinci oldu. Bu elə bir də bir şey deyil. Mümkündür. Amma səndə var mı fərasət? Məsələ oldu. Sual oldu. İkinci kursdan hansı şirkətlərə CV atım ki təcrübəyə götürsünlər? Bilim kimi, ixtisasınız nədirsə, bu peşəni ixtisası verəcək istənilən şirkətə artıq başvurusu ki, mən tələbəyəm, məni ya təcrübə proqramına götürün, ya yarım iş işə götürün,
yaxud da ki, pulsuz götürün. Tək ki, götürün ki, sizə təcrübə qazanın. O şirkətləri də hardan alırsınız? Birinci universitet rəhbərinizə deyirsiniz ki, ay müəllim, bax, bizə bu təhsili verirsiniz də, düzdürmü? Heç olmasa mənə bir 5 şirkət deyə bilərsən Azərbaycanda ki, bax, bu təhsillə mən gedib o şirkətlərdə işləyə biləcəm. Varsa müəllim deyəcək. Görürsünüz ki, müəllim, təbii ki, kömək eləyən müəllim var, eləmiyən var. Siz o kömək eləyən müəllimi tapırsınız, o sualı ona verirsiniz. O da sizə deyir ki, bala, bu peşəyinə, bax, bu şirkətlərdə işləyə bilərsən. Bu öz yerində, bu şirkətlərin saytlarında registrasiyasını keçirsiniz, izləyirsiniz o saytları, onlara mail falan, hər şey kontakt atırsınız ki, məni görün, mən sizə işləmək istəyirəm. Bir usta ki, bunu da eləmişsə, ay müəllim, bizdən əvvəlki bitirən tələbələrin xahiş edirəm mənə siyasını verin. Nə edirsiniz? Bir tər o siyahını edin. Sizdən 1-2-3 il əvvəl bitirmiş tələbələrin siyasını tapın. O siyahda artık ad soyadları var. Ondan sonra gəlsin. Sosial media var, LinkedIn var, Facebook var. Və orada siz baxın görün ki, bu qrup, bu ixtisası tutamış hansı uşaqlar hazırda öz peşəlində, öz ixtisasında oxuya bilirlər. Necə ad soyadlarını Google'da axtarırsınız, LinkedIn'də tapırsınız, Facebook'da tapırsınız və cəmsi 10%-ı, hər qruptan bir 10% insan öz peşəsində işləyir. Və siz də o insanları özünüzə mentor edinirsiniz, onlardan xahiş edirsiniz ki, sizə də o yolu göstərsin. Tural bəyin bayaq sualını deyirsən, səhv oxumuşam. Deyir ki, mən iş axtarmıram, amma Türkiyədə magistr qəbulu gözləyirəm. Amma Azərbaycandakı şirkətlərə CV göndərirəm. Davam eləyim, göndərmişdə yoxsa? Bəli, mütləq və mütləq davam eləyin. Siz o təhsili də alın əlinizə, bunu da alın. Görün, hansını tutub, hansını atmağa dəyir. Yəni, əlinizdə əli də olsun, vəli də olsun. Əlimi, vəlimi sən seç, dostum. Elə olmasın ki, əlidən də olasan, vəlidən də olasan. Nə mən də deyirəm? Tutaq ki, sən Türkiyədə oxuyacam deyib də, bugün vəlini qoya bilərsən kənara. Şirkətlərə başvura bilirsən. Amma Allahın işi də bilmək olmur. Nəyəsə görə Türkiyədəki təhsil alınmaya bilər. Düzdürmü? O zaman nə olacaq? Əlidən dolusun, vəlidən. Düzdür. Ona görə ikisinə də dostum, ikisinə də hücum elə, hansı tutar, tutar. Aha, bəli. Bir nəfər xanım yazıb, Ərəb əmirliyində işləyirsiniz, amma bəs Ərəb dilini səris bilmək vacibdir, yoxsa ingilis dilini? Deyil. Normalda mən istədim ərəb dilini öyrənmək, çünki marağım var idi bir müsəlman olaraq. Sadəcə ərəb əmliklərində də orada 20 ölkədən ərəb işləyir də. Yəni, hərəsi də öz ləhcəsində ərəbcədə danışır. Ortaq bir ərəbcə yoxdur və belə bir ümumi bir akademik ərəbcəndə heç kim danışmır. Hər kəs yerli ərəbcə ilə danışır. Fələstin ərəbcəsi başqa, Misir ərəbcəsi başqa, ərəb əmliklərin ərəbcəsi Səudiyyə, Oman, Qatar, hamısı başqa ərəbcə ilə danışırlar. Afrikadakıların fransız dili qarışıb. Bu minvalla normalda şirkətdə bütün danışıq dili ingilis dili olduğu üçün də ərəb dilinə ehtiyac yoxdur və orada da ərəb əmrikləri artıq neçə illərdir, 90-cı illərdən turizm üzərində qurulduğu üçün yaşlı nəsildə, cavan nəsildə ingilis dilində danışa bilirlər. Yəni, ona görə də belə də ərəb dilinə ehtiyac olmadı. Məllim, amma ki, təbii ki, orada mən özümü necə qələmə vermişəm, ərəb dilini bilmirəm. Amma danışanda iki ərəb, orada söhbəti tuturam. Bunlar məndən qeybət edirlər. Burada bu söhbətdə mənim adım keçir, yoxsa keçmir. Belə deyirəm. Bir nəfər də yazıb, insanlarla da yaxşı ünsiyyət qurmaq üçün nə etmək lazımdır? İndi müəllimlərlə və irəlidə insanlarla eləcə daha yaxşı əlaqələr qura bilərəm, yəni. Bəli, dostlar, belə deyirəm, ən introvert insan belə, şad xəbər budur ki, ən introvert insan belə bunun təlimlərini keçsə, insanın ünsiyyət üzrə bacarıqlı bir insana çevrilə bilər və həyatda işinizi gözəl bilməkdən və gözəl yerinə yetirməkdən daha vacib işinizdə insanlarla doğru, düzgün və gözəl keyfiyyətli münasibət qurmağı bacarmaq lazımdır. Hələ neft sektoru deyirsə, daha dəhşətdir orada insanlar. Nəyə görə? Burada böyük milyonlar oynanır bu biznesdə, düzdürmü? Hər bir insan orada çətinliklə gəlib çıxıb o yerə. Hər bir insanda bir keçdiyi çətinliyin təsiri var, o xarakter oturur. Bir də ki, bir ego da var ki, o xarakter oturur ki, hərənin həyatı bir hekayədir də, yəni o ego da var və hər kəs öz vəzifəsində, özündən vəzifəsi aşağılara bir hegemonluq etmək istəyir. Belə bir biznesin içində düşünün ki, siz lidersiz, idarəçisiniz və insanları idarə eləməlisiniz. Çox çətindir, dostlar. Onun üçün ən vacib xüsusiyyətlərdən biri nədir? İnsanların düzgün communication skill deyilər. Yəni, insanların düzgün münasibətdə olmağı bacarmalısınız. Bunun bir çox yolları var. Başlamalısınız bizdən praktikaya.
YouTube'da onlarla bunun təlimi var. Azərbaycanda bax elə ünsiyyət, insanların ünsiyyətlə bağlı nə klub, təlim mərkəzi falan varsa indidən gedin yazılın ora. Mənim belə bir təlimim yoxdur. Ona görə misal göstərə bilməyəcəm. Amma Azərbaycanda belə təlimlər var. Gedin yazılın ora. Onlarda mütləq iştirak edin. Mənim nə təlimim var? Məndə olduğunu səni yaşa təlimi keçirik. Bu təlimdə də dünyada insanlar tipologiyalara bölünür. Ve ben bundan çok istifade ederim. Ailemden tutmuş iş hayatıma kimi. O tipoloji elmini öğrenin. Məsləhət görürüm. Do what you are kitabını okuyun. Do what you are. Onu da ben böyle tercüme etmişim ki, olduğunu sen yaşa. Çünkü bunun Azerbaycan dilisi yoktur. Ben öz tercümem böyle deyik. Orada da öz tipologiyanızı öğrenin dostlar. Ben hansı tipologiyada insanım? Birinci bunu özünüzü tanıyın. Sonra da diğer tipologiyada olan insanları öğrenin. O zaman bir neticeye geleceksiniz. Bu hayatta yaxşı insan veya pis insan yoxdur. Biri sənə atmaz atırsa, biri sənə söz atırsa, biri neyse neyse, neye göre bunu eləyir? O hayata başka butudan bakır, başka pencereden bakır. Ona göre de iş hayatında da ne hissediğinde biri size sert davranırsa, sıkırsa, sizi pahalılık edirsə, o insanın bir səbəbləri var. Ve tipoloji elmini de bilmiş olan da bu size çok kömük olacak. Birinci bu size bütün bu dediklerimden de başka bu sizin içinizden gelir. Yani insanlığı seven bir şahsiyyəti sahib olmalısın. Sen insanları seveceksen, onların istersiniz ünsiyyəti girmek isteyeceksen, sevmirsen insanlığı, yani insanları çetin olacak yani. Tolerant insan olmalısın. Yani insanları vəzifesine göre, irqinə göre ayrı seçili eləməməlisən. Hələ sən xarici şirkətdə işlemek istəyirsənsə, sən beynin, çünkü bizim Azərbaycanda çok sert düşünce tərzi formalaşır. Biz kitaylara tupoy kimi baxırıq. Yani bizim tupoyluğumuzdur ki, biz kitaylara tupoy kimi baxırıq. Biz Pakistanlıya lağ edirik, Ərəblərə lağ edirik. Bizdə hələ turizm şeyi, mədəniyyəti oturmayıb yani. Biz turist qarşılamağı bacarmırıq. Düzdür mü? Niyə görə bu bizdə gəlmiş səhv tərbiyədəndir? Çünki biz ancaq Sovet ölkəsi Rus mədəniyyəti görmüşük, bəs başqa bir mədəniyyət görməmişik, düzdür mü? Amma sən gələsin neft sektoruna, dahi Hindistanlını görürsen, dahi Çinlini görürsen, dahiler görürsen, çok zekalı insanlar görürsen, özün de şok olasın ki, bu insanlar hakkında ben ne düşünmüşüm yani hakikaten. Ve insan görürsen. Ona göre de indiden inkişaf elettirin, tipologiyanı öğrenin, ünsiyet kabiliyeti öğrenin, YouTube'da ne kadar istisiz bu arada təlimler var, Azerbaycan'da ünsiyet adına ne seminer təlimi eşitirse, indiden buna zaman sarf edin. Özünüzü o sual verin. İnsanların düzgün ünsiyyət qurabilmiyorsa yok. Qurabilmirsənsə bu sənin birbaşa kariyerine təsir edəcək. Yani bir şeyden, mən heç vaxtı, heç bir seminarda, təlimdə, heç bir çıxışımda, forumda çıxıb deməmişəm ki, mən belə mükəmməl mühəndisəm. Özümə görə mühəndisəm. Hə, müqayisə eləmək üçün bacarsan ki, bu dört şirkətdə işləməyə çalış, görüm dördündə de işləyirsən yoxsa yox. Müqayisə üçün bunu deyirəm. Amma bu mənim özəlliyim deyil. İxtisasımı böyle mühteşem de bilmirəm. Sadece gerekeni işleyirəm ve salam yani. Ama özelliği nelerdir? Dünyanın istenilen insanıyla iş yapabilirim. Ünsiyet kurabilirim, sevgi verebilirim. O insana empati kurabilirim. Karşıdakini anlayabilirim. Ve konflikt yaşamıyorum. İstenilen müşteri bizim şirkette deyir ki, bize Baker'dan injiner yok. Bize məhz Pərviz Həsənov lazımdır. Niye? O benim dilimi tutur. O benim damarımı tutur. O bilir mən ne istəyirəm. Ona göre benden işleyir. Mən ona göre mən müşteri o adam istəyirəm. Bak uğur budur yani. Başa düşürsünüz. Menedir belə o hədisə ki, Pərviz sən neyinirsən onlar. Elə bilir ki, mən orada neyse hörmət zadı edirəm onlara. Yani. Budur yani. Ünsiyyət qabiliyyətini inkişaf edirəm dostum. Çok sağ olun. Elim demek olar 2 saat bitir yavaş yavaş. Başlara yavaş yavaş. Bir iki sual da kalıp onu istirsiz deyim. Yere geçirmiştir. Mehman Bey yazıb ki, salam Pəriz Bey. Məsələn, xaricdə sizə ev pulu verirlər. Məsələn, 40 min dolar. Mümkündür mü sən 10 minlik evdə qalsın, qalanını yığasın? Bəli, bəli, bəli. Mənə normalda ərəb yoldaşından məcnun deyirdilər. Məcnun bizim dildə başlanıb deməkdir. Nə mənada? Çünki onlar belə deyək, Abu Dhabi elə bir yerdir ki, Dubai bilirsiniz de, yəni səhra və səhranın ortasında möhtəşəm bir şəhərdir. Və sən istəsən şəhərin ortasında bahalı bir evdə götürə bilərsən, 40 min dollarlıq evdə götürə bilərsən və ya 15 min dollara səhradan da ev götürərsən. Mənim iş yoldaşlarım nə edirdilər? Gel səhradan ev götürdülər və qalan pulu cibləyinə qoydular. Bəzi bu iki cürdür də müqavilə. Ya şirkət deyir ki, mən sənə pul verirəm, sən get harda istəsən evi tap. Bəzi şirkətlər bu müqavilə işe götürür. Ben şirkette deyir ki, sen gidip ev seçirsen pulu ben ödeyeceğim.
Bu işi sərf elə bil. Ne mənada? Çünkü o sana bir balans verir. Məsələn, 150 minlik ev seçə bilərsən. Sən gedib 120 minlik seçirsənsə, vəssalam, şirkət onu ödüyür və onun, sən onun problemi deyil yani. Sən de o zaman ne inirsən? Gelsin çalışsın 150 minlik. Yəni balansın nədirsə, maksimum istifadə eləməyə çalışsın. Ama bir de var ki, şirkət sənə verir 150 mini. Ged evi seç, sən de gedib 100 minə seçsən, 50 mini qatlayırsın. Biz, mənim bütün iş yoldaşlarım elə edirdilər yani, həqiqətən. Mənsə maksimum dərəcədə nə vermişdilərsə, onun hətta cibimdən də belə düzəldib, gedib gözəl bir ev, bunu yani çıxışlarında da bilirsiniz, yani işinizsiz yani ki, onu eləmişsiniz. Yani, bunu deyə bilərəm. Növbəti sual Son bir sual var, ondan da yekunlaşdıraq. var. Salam, beynəlxalq şirkətin Bakı filialında işləyə-işləyə, bir dəqiqə. Bakı filialında işləyə-işləyə xarici ölkədəki başqa bir şirkətdə iş tapmaq nə dərəcədə realdır və bunun üçün nə etmək lazımdır? Eşitdiyimə görə bəzi ölkələr asanlıqla xarici vətəndaşları işə götürmürlər, əvvəlcə öz vətəndaşlarına üstünlük verirlər. Realdır dostlar, qarşınızdayam. Mən və mənim kimi Azərbaycanlılar. Biz eləmişiksə, siz onun 10 qat artırını elə bilərsiniz. Bu qardaşımız da yəqin sonradan qoşulubsa canlıya. Şılan Bəcə Bakıda işləyə-işləyə Baker Hughes Abu Dhabi'den iş təklif almıştım, ora keçmiştim ve mümkündür. Yani bu sözleri de tekrarladım, yine de tekrarlayayım. Yeter ki Bakıda işləyə-işləyə bu şirket dahilinde çalışın, ülke haricinde de menedersi göndersin, neyse başka proyektler eləməyə. Təkcə Bakıda işleyen bir mütəxəssis olmayın. Bu maraqlı değil kiməsə ülke haricinde. Yani senin CV'nin biraz fərqli olmalıdır. Fərqli nelerse eləməlisən yani. Buna dikkat etməliyik. Dürüstə ki, daim xarici şirkətlərdə CV-lərə vakansiyalara başvururuq. Daim profilimizi aktiv saxlayırıq. LinkedIn profili full olmalıdır. Hər bir uğurumuz orada olmalıdır. Yenilənməlidir daim. Sosial medyada özümüzü aktiv göstərməliyik. Və dünyanın xəbəri olmalıdır ki, sən varsan. O zaman sənin şansın olacaq. Amma bugün soruşsam ki, çoxumuzdan kim tanıyır ki, bu sektorda ki, sən varsan? Mən, menedjerim ve iş yoldaşlarım. Başka hiç kim bilmir ki, ben varım. Hatta öz şirketim, başka ülkedeki rehberliği bile bilmir ki, sen varsan. Tadım sen, beynəlxalq dərəcəli layihələr eləyənə qədər, o zaman bilirlər ki, sen de varsan. Yani rəqabətdir, lokallaşma bu müasir dövr, lokallaşmaya doğru gedir. Çalışırlar ki, her ülke istiyor ki, öz mütəxəssislərini yetiştirsin. Ama yine dediğim kimi, bəzən açar texnologiyaları bildikdə, çalışın ki şirkətdə bir normal texnologiyalar var da, bir de var ki, her zaman bunu göreceğiz. Bəzi açar texnologiyalar var ki, onu şirkətdə hamı bilmir, bəzi işçilər bilir de. Yani bunu bilip de CV'de o texnologiyaları bildiği yazanda, sen onda aktarılan adama çevrileceksin ve sırf bəzən o texnologiyanı bildiği için, ha bize bu texnologiyaya mütəxəssis lazımdır, ona göre seni götürecekler yani. Belə deyək, fürsətləri özünüz ve yaratmalısınız şəraiti. Bu şans değil yani. Şans değil. Bu şansı, bu bir əziyyətdir, disiplindir. Her gün bunu eləməlisən yani. Mənə de deyirdiler ki, bəxti gətirdi, getdi Abu Dhabi'ye. Okey. Tutaq ki, Baker'a bəxtim gətirdi. Wezer Ford'a da mı bəxtim gətirdi? Halliburton'a da mı bəxtim gətirdi? Bu ne böyle bəxti? Bu necə bir bəxti ki? Bu Çok güzel deyen birileri var. var. Onlar candılar. Onlar həmişə olacaqlar. Ama ki, sən yine de hayatında dəfələrlə göstereceksin. Bəxti bu yoksa yok. Bu bəxti değil dostlar. Hamı için mümkündür. Ama bu dediklerimi ciddiye almak lazımdır sadece. Əlim, suallar qutardı. Həqiqətən də çox sağ olun. Artıq 2 saat oldu. Demək olar ki, bütün suallar cavablandırıldı. Bir daha minnətdarım sizə. Eğer əlavə sözünüz varsa, buyurun. Sonradakı olan dostlara çok minnettarlığımı bildirim dostlar. 2 saat oturduz, dinlediniz. Neye göre ki, açar neyse fayda alacağım. Ki ümid edirəm bu dediklerim hayatınızın bir yerlerinde size şuur altında yadınıza düşecek bir faydası olacak. Bunun için çalıştık. Ve ümid edirəm ki sizden hoş neticeleri eşideceğiz. Hiç kim olduğunuzu bilmeden, görmeden ama bazı tanıştan vardır ve selam. Normalde beni tanımayan insanlarsa yeniden faydalanma tamam eləmək istəsəz. Deməli 28 saniye içinde yekunlaştırıram. Şimdi bağlanacaklar. YouTube kanalımda Parviz Hasanov. Parviz Hasanov eğer açımınızda YouTube kanalından faydalanabilirsiniz. Hayalındaki gelecek kitabından, hayalındaki gelecek seminarından, 4 günlük seminarda ondan faydalanabilirsiniz. Hayalındaki gelecek mentor mektebinde şahsi inkişafta olmak istiyorsanız o mektepten faydalanabilirsiniz. Onları Bir ben de de ki paylaşacağım hamısını. personal mentor programından faydalanabilirsiniz. Sağ Çok olun. sağ ol.